Bakı şəhərinin Suraxanı rayon prokurorluğu və rayon polis idarəsinin əməkdaşları 22 il əvvəl törədilən cinayətin üstünü açıblar. Bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayıb. Bildirilib ki, 9 aprel 2002-ci ildə Hövsan qəsəbəsi ərazisində törədilmiş 1989-cu il təvəllüdlü 13 yaşlı qızın yaşadığı mənzildə zorakılıq hərəkətlərinə məruz qalması və xüsusi amansızlıqla qəsdən öldürülməsi cinayətlərinin üstünün açılması təmin edilib. Belə ki, toplanmış sübutlarla 1980-ci il təvəllüdlü şəxs həmin tarixdə yetkinlik yaşına çatmayan qıza qarşı zorakılıq hərəkətləri etməsinə, daha sonra isə zərər çəkənin baş verənlər barədə şikayət edəcəyini bildirdiyi üçün sonuncunun anası ilə birgə qıza çoxsaylı xəsarətlər yetirilib, başqa cinayəti gizlətmək və digər qanunsuz hərəkətlərlə əlaqədar xüsusi amansızlıqla qəsdən öldürmələrinə əsaslı şübhələr müəyyən edilib. Hər iki şəxs cinayət törətməkdə şübhəli şəxs qismində tutularaq, oktyabrın 5-i Cinayət Məcəlləsinin 120.2.1, 120.2.4, 120.2.6-cı maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq, barələrində müstəntiqin vəsatətləri və ibtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurorun təqdimatları əsasında Suraxanı rayon məhkəməsinin qərarı ilə həbs qətimkan tədbirləri seçilib.